Mən dəfələrlə rayon deputat köməkçisi Cahangir Elçinin qəbulunda olsam belə bu gün də məsələ düzəlini tapır. Kanalımıza Göranboy rayon İravanlı kənd sakini Ramiz Cəllov müraciət edərək bildirir ki, onun qızı 2019-cu ildə Mingəçevir Şəhər Turizm Kollecini tibb üzrə bitirib. Lakin indiyənəcən onun qızı işlə təmin edilməyib. Şikayətçi məsələ ilə bağlı Göranboy rayon mərkəzi xəstəxanasına qızının işlə təmin edilməsi barədə müraciət etsə də, ona müəyyən bəhanələr gətirərək qızına iş vermədiklərini deyir. Vətəndaş üzünü aidiyyatlı qurumlara tutaraq onun qızının işlə təmin edilməsini xahiş edir. Biz də Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən Cəllov Ramiz Rəşidoğlu, Göranboy şəhərinin İramanı kəndində yaşayıram. Dost evimizə deyiləm, devlət təşkilatında çalışıram, ayrı bir fəhlə. İki evlad atasıyam. Qızım Cəllov Lalə Ramiz qızı 2019-cu ildə Mingəçevir şəhərindəki turizm kollecini bitirib, tibb üzrə ixtisasıdır, tibb bacısıdır və bugünə qədər işlə təmin olunmur. Mən dəfələrlə rayon Göranboy şəhərindəki deputat köməkçisi Cahangirov Elçinin qəbulunda olsam belə bu gün də məsələ öz həllini tapır. Cahangirov, yolda Cahangirov mənə məsləhət bildi. Demək olar ki, 6 ay yaxındır ki, mənim qızımın sənədləri Göranboy şəhər mərkəzi xəstəxanasında qalsa belə bugünə qədər məsələ öz həllini tapır. Mənim qızımın sənədləri təsdiq olunmur. Kasıb bir ailəyəm. Dəfələrlə rayon rəhbəri demişdim belə bu məsələ öz həllini tapmamaqdadır. Mən xahiş edirəm aidiyyatlı təşkilatlara, aidiyyatlı qurumlara, bu işə cavabdeh olan, birbaşa cavabdeh olan dövlət təşkilatlarına, mənim qızımın işinə təmin olunmasında mənə kömək edin. Çox xahiş edirəm. Cavab olaraq mənə bildirirlər ki, yer yoxdur, müəyyən bəhanələr gətirirlər. Xəstəxananın baş həkimi doktor Zeynalov İftixar müəllim mənə dəfələrlə müəyyən bəhanələr gətirərək bildirib ki, ya yer yoxdur və ya da olarsa çağırarıq. Məni qızım Cəllov Lalə ilə birlikdə demək olar ki, bu yollarda zəlil ediblər. Geç gəldən təngə gəlmişik. Mən xahiş edirəm bir daha 3 qram devlət təşkilatlarına xahiş edirəm mənim qızımın işlə təmin olunmasında mənə bir köməkçi edəsiniz.